Düymeye basıldı. Türkiye'ye dəhşətli hücumlar başladı. Polkovnikdən sensasiyon açıqlamalar. Türkiyədə son 2 gündə məktəb və liseyə hücum ölkə gündəmini silkələyib. Ümumiyyətlə, son 20 gün ərzində Türkiyənin müxtəlif yerlərində bir sıra hücumlar baş verib. Martın 27-də Kocaeli vilayətinin İzmit şəhərində yerləşən əyləncə mərkəzində silahlı insident, aprelin 7-də İstanbulda İsrail konsulluğunun qarşısında silahlı toqquşma olub. Aprelin 14-də isə Şanlıurfa vilayətinin Siverek rayonunda liseylərdən birində silahlı hücum edilib. Ardınca aprelin 15-də Kahramanmaraş vilayətində yerləşən Ayşel Çalıq Orta Məktəbində silahlı hücum baş verib. Təhsil ocaqlarına hücumlar cəmiyyətdə xüsusi narahatlıq və təşviş yaradıb. Qeyd edək ki, Şanlıurfadakı hadisə nəticəsində 18 nəfər yaralanıb. Kahramanmaraşdakı hücumda isə 9 nəfərin öldüyü, 13 nəfərin yaralandığı deyilir. Bu hücumların pərdə arxasında nələr var? Global Info azda danışan ehtiyatda olan polkovnik və strategiya və təhlükəsizlik üzrə ekspert İbrahim Keleş bildirib ki, İran, ABŞ-İsrail münaqişəsi atəşkəslə dayandırılsa da, İsrailin Livana hücumlarında hər hansı fasilə olmayıb. Son bir həftə ərzində İsrail baş naziri və nazirləri, eləcə də bəzi media analitikləri tərəfindən Türkiyəyə və onun prezidentinə qarşı ritorikanın artdığının şahidi oluruq. Bu hadisələr xaricdə baş verərkən ölkə daxilində İzmitdən başlayan Leventdəki İsrail konsulluğu yaxınlığında silahlı toqquşma, Şanlıurfanın Siverek rayonundakı bir məktəbə hücum və ertəsi gün Kahramanmaraşda başqa bir məktəbə hücum. Bütün bunlar təsadüfi ola bilməz. Ölkə xaricindəki hadisələri daxildəki hadisələrlə birlikdə təhlil etmək bizi bir nəticəyə gətirib çıxara bilər. Keleş qeyd edib ki, məktəblərə hücumlarda istifadə edilən üsul eynidir. Silahlı bir şagird şagirdlərə və müəllimlərə qarşı ayrı seçkilik etmədən atəş açır və mümkün qədər çox zərər vurmağa çalışır. Kahramanmaraşda isə yenə bir şagird məktəbə 5 silah və 7 güllə darağı ilə gəlib, 2 sinif otağında qırğın törədir. Hər iki hadisədə ortaq məqam onların şagird olmasıdır. Həmçinin qırğın törətdikdən sonra hər ikisinin öz həyatına son qoyması da diqqətdən qaçmır. Təhlükəsizlik eksperti deyib ki, xüsusilə bu hadisələrdən sonra bəzi xarici sosial media şəbəkələrində edilən paylaşımlar mütəşəkkil bir vəziyyətlə üzləşdiyimizi göstərir. Bu paylaşımların bəzilərində IŞİD-in üslubuna bənzər ifadələr var. Leventdəki İsrail konsulluğuna hücumun da IŞİD-lə əlaqəli olduğunu ehtimal edirik. Hesab edirəm ki, İsrailin Türkiyəyə qarşı xaricdə düşmən münasibəti daxildə də özünü göstərir. Daxildəki bu hadisələr xarici proseslərdən ayrı nəzərdən keçirilə bilməz. Aydındır ki, haradasa bir düyməyə basılıb. Xarici mənbələrdən paylaşılan məlumatlar xüsusilə diqqət çəkir. Keleş əlavə edib ki, bu cür hadisələrin baş verməsinin qarşısını almaq üçün sadiq qaldıqları bir prinsip var.